Necə deyim, fil doktoru eləyirik. Fil doktoru hekayesini eşitirsiniz değil mi? O vaxtı Gebir ştatı açdılar. Gebir. Kadra reisinin ne bileyim ne bir forması. Deməli, bu Gebirleri başladılar lağa koymağa, deyirlər fil doktorudur. O vaxtı bir fil var imiş, bir padşah var imiş. Bir de acından ölen birisi var imiş. Oyanık adam. Deyirlər filin şahın fil doktoru xəstələni bölübdü. Şah təzə fil doktoru axtarır. Aya bu da heç fildən başı, heç filin yüzünü görməyən bir adamdır. Nə hardan gəlibdi? Gəlir, şah sağ olsun, salam məbəs, mən fil doktoruyam. Aya sıraz buna sarayda bir yer verirlər, nə bilim, nə edirlər. Ay, bir ay, beş ay, üç ay axırda deyirlər, filin biri xəstələndi, fil doktorunu çağırın. Başlayıb filin başına fırlanmağa. Birinci dəfə görürdü. İndi biz televizorda görmüşük fil, ama o vaxtı gələk canlı görərdin de fili. Başlayıb filin başına fırlanmağa. Deyirlər, bəs 20 dəfədir fırlanırsan, 30 dəfədir filin başına niye fırlanırsan? Deyirlər, bir qoy görüm bunun başınla götünü ayıra bilirəm mi? Sonra deyir, dərmanı verəcəm, deyir, nəsə düzəldib verəcəm. İndi dəyərlən vətənlər. Bak bu Qurgendi, bu yar yaramazlar, bunlar fil doktorudular. Bunlar fil doktor için bir şeylerdi. Bunların başını bırakın. Bunlar ancak Ali Kerimli'ye karşı yaratılmıştı.